Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bu da çox gözəl naxışdır. Toxunması da çox asandır. Bunu yay koftalarında, yay jiletlərində toxuya bilərsiniz. Sviterə. Çox gözəl naxışdır. Toxunansa çox qəşəng görünən bir naxışdır. Mən burada rezinka hissəsini bir tərs bir düz toxumuşam. Siz necə istəsəniz hələ toxuya bilərsiniz. Sapımdakı 100 qramlıq 350 metrəlik bir sapdır. İlməkləri də 3-3 yığırıq. 2 də kənar ilmək. İndi bunun üçün belə bir sapımı götürürəm. Qısa formada yığacağım milimin üstünə. 315 ilmək yığacağım. 2 də kənar ilmək, 17 ilmək yığıram. 2 bu 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 ilmək naxış üçün 2 də kənar ilmək yığıram. 16 17 ilmək bəs eləyir bu naxışı toxumağa. Düyün atıram, açılmasın. Bunu da kəsirəm ki, buradan maneçilik eləməsin. İndi burada mən rezinka toxuyan deyiləm. 2 sıra tərs toxuyacağım. Birinci ilməni də toxudum, birinci sıra olduğuna görə. Qalan ilməkləri hamısını formada tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. İndi tərs üzdən yenə hamısını tərs toxuyuram. Birinci ilməyi götürürəm, toxumuram. Qalan ilməkləri tərs toxuyuram. Belə. İndi bura düz üzüdür. Düz üzdən birinci ilməyi götürürəm. Burada bir artırma eləyirəm. 2 ilməkdən bir ilmək çıxardım. Sonra 3-cü ilməkdən də yenə formada bir ilmək çıxardıram. Yəni ilməklər yerində olur 3 ilmək. Yenə birini artırıram. Bu 2 ilməkdən bir ilmək çıxardıram. Sonra bu mildən çıxartmıram. Sonra bu 3-cü ilməyi də üçünü bir yerdə, üçündən bir ilmək çıxardıram. Yenə də bir artırma elədim. 2 ilməkdən birini çıxardım. Sonra 3-cüdən bir yerdə çıxardıram. Yenə də artırma elədim. 2 ilməkdən birini çıxardım. Sonra 3-cü ilməkdən birini çıxardım. Burada da bir artırma elədim. İkinci
ilməkdən çıxardım. Sonra 3-cü ilməkdən. 3 ilməkdən 3 ilmək oldu. Kənarı da tərs toxudum. İndi arxa tərəfdən kənarı götürürəm. İndi burada bir artırma eləyirəm. Bu 2 ilməkdən birini çıxardıram. Çıxartmadan bu 3-cü ilməkdən yenə bir ilmək çıxardıram. Yenə burada bir artırma eləyirəm. 2 ilməkdən birini çıxardım. Sonra bu 3-cü ilməkdən üçünü bir yerdə. Birini çıxardım. Bu 3 ilməyin üçündən bir ilmək çıxardıram. Yenə burada bir ilmək artırma eləyirəm. Birini çıxardıram. Buradan yenə 3-cü ilməkdən çıxardıram. Bir artırma, 2 də bu 3 ilmək olur. Yenə bir artırma elədim. Bu 2 ilməkdən birini çıxardım. Sonra bu 3-cü artırdığım ilməyi də buradan çıxardıram. Yenə burada bir artırma. Yanındakı ilməkdən bir yerdə çıxardıram. Üçünü. Kənarı da tərs toxudum. Formada. İndi bu üzdən hər iki üzdən eyni işlem olunur da. Hər iki üzdən eyni şeyi toxuyuruq. Kənarı götürdüm. Bir artırma elədim. Bu 2 ilməkdən birini çıxardıram. Sonra bu 3 ilməyi bunları götürəndə düz götürmək lazım idi. Çıxarmadan bu 3-cü bu artırdığımı da bunlarla bir yerdə. 3 ilməkdən yenə 3 ilmək olur. Yenə bir artırma. Bu 2 ilməkdən bir ilmək çıxardıram. Sonra yenə bu 3-cü ilməkdən. Üçünü bir yerdə, üçündən bir ilmək çıxardıram. Yenə bu 2 ilməkdən bir ilmək çıxardıram. Bu ilməkləri çevirirəm. Belə 3-dən 3. Sonra bunu buraxıram, ilməyi boşaldıram. Bunu yenə artırıram. Bir ilmək çıxardıram. Üç ilmək. Bir artırdım. Yenə bu ikisindən birini çıxardıram. Üçündən birini çıxardıram. İkisindən çıxardım. Sonra üçündən bir ilmək çıxardıram. Kənarı da tərs toxudum. Formada belə bir naxış alınır. Yəni hər iki üzdən eyni. Bircə bu ilmələri düz üzdən götürəndə düz götürürük, tərs üzdən tərs. Kənarı götürürəm.
Yine bu 2 ilmeği ikisinden bir ilmek çıkardım. Milden çıkarmıram. Sonra bu 3. ilmeği buradan götürürüm. Ters toxuyuram. Bunu ben belə götürürəm. Ona göre ilməklər ters olur. Bu ilməkləri belə götürmək lazımdır alttan. Ben səhv elədim. Bunları üstten götürdüm. Birini götürdüm. Ona göre bu ilməklər ters olur. Çevirmək lazım olur. Artırdım yine. İkisinden birini çıkardım. Birden çıkıp yine birini artırdım. İkisinden birini çıkardım. Milden çıkartmadan bu 3.'den. Yine birini artırdım. İkisinden birini çıkardıram. Kenarı da yine ters dokudum. Formada. Bir nakış alınır. Bu ilməkləri toxuyanda əvvəldən səhv elədim. İndi sizə burada istəyirəm bunu düz göstərim. Bir artırma elədim. Bunu götürdüm. Bu artırma elədiyimi belə götürürəm. Onu belə götürmək lazımdır alttan. Ona görə ilməklər tərs alınır. Çıxardım. Buradan. İndi düz götürmüşdüm. Belə. Götürdüm. Buradan çıxardırıq bu ilməkdən. Formada. Yine bir artırma elədim. Buradan. Yine səhv eləyirəm. Buradan. Götürdüm. Alttan götürmək lazımdır. Bu ilməklər düz olsun deyə. Belə. Yine belə götürmək lazımdır. Götürdüm. İkisindən birini çıxardım. Sonra keçirtdim buradan. Formada. Buradan belə götürürəm. Birini çıxardım. Sonra bunu buradan belə götürəndə ilməklər düz olur. Yine artırdım. İkisindən birini çıxardım. Belə bu formada bir nakış alınır. Bu əvvəldən toxuduğumdur. Bu da indi. Sağ olun. Gələn videomda görüşənə qədər.